Dobre, proszę, dziękuję bardzo. Herkesin her vaxt xeyir olsun dostlar. Gəldim. Maşına oturdum. O axırıncı videoda Scania'ya baxdığım maşın ideal vəziyyətdə idi. Sadəcə olaraq bakları ton 200 idi. Amma VIN nömrədə 700 litr çıxdı. Bir bak çıxdı. Ona görə götürmədim. Kirəşdim mən gecə neyəcəm bu çölün düzündə. Yaxşı ki maşını götürmüşəm. Lekka boyu almışam valla. Getdim otel tapdım qaldım. Ondan sonra çıxdım. Səhər-səhər artıq videonu gördünüz. Gəldim indi zapravkada kofi içdim. Maşın için biraz təmizləyim, səliqəyə salım. Bir dənə də adres var, təsdiq gözləyirəm ondan. VIN nömrəni atmalıdır. Onu indidən yoxlatdırım ki boşuna getmiş olmayayım bu səfər kimi. Amma sizə deyim bu Scania'nın da dünən bəyənmədiyim, yəni o Scania'nın VIN nömrəsini atmırdı mənə. Satıcı dəlin biri idi, səfəyin biri idi, qoca kişi idi, bir dənə prosto telefonu var. Elə deyir də cəbax-cəbax. Mən o boyda yolu gəldim. Hətta yoxlatdırmamışdan əvvəl dedim orijinaldır. Hə, 100% orijinaldır. Nə danışsan, Almanya'dan zırt-pırt-pırt-pırt-pırt. Amma yoxladıq, o çıxmadı. Scania servisi özü də yığdı, dedi bunu əlavə yazdırmaq olar. Dedilər, yox. Alman mandatı qoymur. Əvvəllər eləmək olardı, birində eləmək olmur. Ona görə alası olmadım o maşını. Çünki Azərbaycanda o yaramır. Niyə yaramır? Orijinal bak. Hər yerə gedə bilərsən polunu bakan ondan. Lakin Gürcüstandan başqa. Azərbaycandan Türkiyə işləyən maşınlar və yaxud Gürcüstandan işləyən maşınlar Azərbaycan sərhədini rahatçılıqla keçir. Gürcüstan sərhədinə daxil olanda onun bakında bir ton 200 yanacaq görürlər və VIN nömrəsinə baxırlar. Əgər 1 ton 200 bak deyilsə yanacağın, deyək ki 700 litrdirsə, artıq nə qədər yanacağın varsa onun cərməsini yazırlar. Yəni minimum 2000 laridən başlayır. O da bizim pulman 1000 manat əlavə eləyir. Ona görə Azərbaycandan yanacağı vırıb 1 tondan çox olmaq şərti ilə 1 ton 100, 1 ton 200 və yuxarı yanacağı vırıb sərf eləyir işləmək. Türkiyə üzərindən. Çünki o tərəflərdə də bahadır, yanacaq. Hər reisdə elə bir 300-400 dollar itirirsən. Deyə mən o maşını götürmədim dostlar. İndi nə qədər boşluqdur, 5 arslıqdır maşın için təmizləyim. Qabaq sol təkərin havası biraz azdır. Burada zapravkada deyəsən var hava vuran. Orada biraz hava vuraq. Adres gözləyək, VIN kod gözləyək. Bəlkə bugün çıxdıq yola. Gələ görək başımıza nə gələdik.
aslında böyle jetonlar satılır dostlar. Biri 3 slot. Yine mıntıhat be buradan lan, ne zulüm be. Dede baba kaydası. Vay içine. Stop göre basma. Dede vay Allah. Ne oluyor lan? Thank you.
Dostlar, moruqdu nədə, onun suyunu almışam, stakan da almışam. Dayananda vururam bədənə. Hələ stəsini eləməmişəm, bilmirəm dadı nətərdir, amma yəqin ki, baxarıq. Dostlar, cəhəb girmişəm bir şey. Dedim bir su pilçimdir, heç olmasa. Yazıq deyiləm. Nə deyə bu buterbrot nazatla 2 yaş ayışıdır. Yoxdur, qardaş, cəhəb. Bilmirəm, haradayam. Elə bana gedirəm, bilmirəm. Amma gedirəm. Qəsəbədi kəndin içidir. Bir də kafe axtarıram ki, yazılsın ki, kafeteriya, mafeteriya eləm, su pişarəsi görüm. Getdim, birini tapdım, italyanların idi, pizzariya zat. Dedim, yox, bu mənlik deyil. Seriyoz şeylər lazımdır. Yoxdur da qardaş, deyiniyim. Uvaqa Samoxod, hə, bunu bildi. GTA-lı maşın gəlir. Üçmən nətər eləyək? Bu nədir belə? Tərləndi. Tərləndi. Nə bu, nədirsə ləndi. O nə qoşu binada bu? Aha, bax burada onlar. Ooo, dili haber. Tapdı nə, qoya. Şey oradayım, girəcəm onun qabağına. Ya bu kafe nədir? Pub. Girəcəm burada, yiyəcəm. Ya bu ki, buradan sola gəl. Bilmirəm ki, buranın parkı haradadır. Nəsə, belə gedək. Ora girməliyəm mən? O tərəfdən girməliyəm mən? Sağ, buradan. Çörək yeri. Of. Bu nədir? Qabaqda zapravka var. Bir dənə sola pavarat olsaydı dönüb qayıdardıq. Burada da bir dənə znak görürəm. Yəni. Yemək lazımdır. Sadə qidalanmaq lazımdır. Bayaqdan telefonla danışıram. O palyaq, bu palyaq Azərbaycanla, amma özümüz də unutmayaq da. Aptek saat. Burdan sola gedək, hələ görənə görsədir. Sola ayrıca seksiya yanır burada, yoxsa ayrıca seksiya zat yanmır. Keçə bilərik. Yolun boşalmağını gözləyirik. Cəxal olur, gəsən də keç. Sağ gedək. Burdan biz yuxarıda məhlə arası ilə gedək də onda. O adresə qədər. Təxmini yadımda qaldı, hansı tərəf idi. Burdan sola yolu var görəsən. Girmişik palyaqların məhəlləsinə. Binaların qabağıdır, blokları zadır. Ola bu nədir belə? Haddi də vay Allah. Tubi qədir adı ki. Lojla etrivoqa dostlar. Yabırçılıq, qaynaq dala. Qaranlıq olsaydı ləmləyəcəkdi ya, sizə deyim. Özümün. Səhv gəldi, nəsə qaydaq dala. Macərə dolu gündür də dostlar, neyini? Qıta 5000C köşəyim aldı. Like yani de la quarta de esquibozo. Sklep bularda bu kalbasa zat belə tərəvəz, nə interes şeylər satılan yerə deyirlər. Ya sklep yazılandanca meyvə tərəvəz də kalbasa şəkilləri görürəm. Bizim adres sağdadır. Gedəsə. O mə
əhli arası marketleri de var. Bak, öyle bir şeydəsən, Vaşmoydasan. Qaqa, sən bir dənə çıx riski buradan. Çıx bir dənə. Onun sağ ol. Arxada bagajda sokunma, belə gedir, belə gəlir. Bufet. Abiyada. Qoy diyanıq gör, elə oran nədir elə. Buna görəsən pullu parkdır, yani izə. Qılaşma. Görmürəm ki, bardır oradadır. Burası yaxşı olar da yəqin. Düşə bir baxaq. Mənim günümü görürsüz. Oteldə qalmışdım. Kameranı yerləşdirdim Lekkava başında ora. Sonuncu videoda gəlib baxdığımın Scania'nı bəyənmədim. Bakı bir dənə çıxdı. Maşın olaraq pis maşın oxşamırdı. Amma bakı bir dənə çıxmalı. Hər şey körradı. Kameranı da yerləşdim sizdən tiz yerə. Dostlar, Polşanın Almanya olan düz çəpərindəyik, sərhədindəyik. Azərbaycan sayğı remenimizi taxaq. Paragremimizi azaldaq biraz. Yavaş yavaş tərpənək. Oteldə qalmışdım. Otel də 41-45-dən Nevestlərdən qalandı. Belə interesli bir yer idi sizə deyim. Əndravani bir şey idi. Buradan bir sola gedəcəyik. Dostlar, neçə gündür elə o adres, bu adres, gecələri maşın sürürəm. Başıma bir dənə oyun gəldi, bir bilsəz, bir bilsəz. Qısa olaraq, fragment olaraq sizə danışım. Deməli, 700 km yaxın yol gəlmişəm bu adresə. Bir dənə DAF-dı, 2013-cü il, 105 kabinada olandı. Onu almağa. O şimdi gəlsi ilə danışdım, elədim, razılaşdıq. Dedi, gəl. Gəl, gəl, mən də gəlirəm. Səhərə qədər yol gəldim, sıraha günlər, hələ bu gün hələ buradayım. Nəysə, gəldim, çatdım adresə, elə bu oteldə qaldım gecəni. Səhərsə gün durdum, getdim şeyin yanına, maşının yanına. Nəysə, gəl, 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 gəl. Gəldim, maşının yanına çıxdım, maşına baxdım, elədim, bəyəndim. Hər şey normaldır, bu necə baxılırsa. Təkərlərinə qədər sıfırdır da, yəni arxa heç. Arxa 50-60%-dır, dartıcı. Ön təkərləri sıfırdır. Dedim, ala götürürəm bunu. Qiymət kəsmək istəyirəm, ora bura. Deyir, yox, deyir, maşını istəyən var, deyir. Deyirəm, yətər istəyən var. Elə şey olar, istəyən var. Hə, deyir, istəyən var maşını. Bəs səndən əvvəl 5 göndərim. Deyirəm, sən xəstəsən, mən sən dürənləri yazdım ki, mən gəlirəm. Sən mənə okey verdin ki, gəl. İndi də deyirsən, istəyən var, rədə mən adam dörəm, mən istəmirəm. Deyir, o 5 göndərib də, deyir, yəni sən göndərməmsin. Deyirəm, mən baxmadığım maşına etər 5 göndərib. Yox, deyir, o göndərib, sən göndərmədir. Saat 2-yə qədər gözlə, səhər saat 10-dur. Nəsə, o dedi, mən dedim, o dedi, mən dedim, axırı o dedi. Dedi, indi mən, deyir, başa düşürəm, amma deyir, yəni mən də başa düşdürəm, o qədər zəhkəlib səhv salmışam. Nəsə, dedim, yaxşı. Oturdum maşında atsusuz, heç xoddamadım, ha, bunda oturdum, düz 4 saat maşının içində dürənləri gözləmişəm, dostlar. Düz 4 saat. Diyan, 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 saat ruhuna 2, elə oturub sıxıram. O Gəncəliyə alıram da maşına. Maşın sıxarşıya da. Oturub sıxıram ki, bir dənə bu gəlməz. Saat 14.03 bir ödümlə cip girdi içəri. Ayda. Arvadı ilə. Dedim, ay, nəfis oldu ya. Bunu gəlməkdim, heç yaxşı olmadı. Heç, heç, heç. O işin dostlar. Başına qaqaş baxdı ya da, bunu da bəyənəcək də, 100% ki, bunu bəyənəcək. Sürdü elədi ora, bura bir yarım saat, hətta mən də çağırdı ki, bunu dilini deyir, paləq dilinə dəyişmə imkanı var, kömək elədim, demək ki, nə paxıldım, deyiləyim də. Boşum dostlar. Düzdüm, qoşdum ora, bura.
beğendim, hoşuna oldu. Suyu süzle süzle. En epis oldum, en epis oldu. Oradan da maşını isteyen Cencel kardeş de, o da yazdı çağırdı. Neyse. Neyse dostlar. Çıxdım. Hara gedim indi? Bilmirəm ki hara gedim. Hər yerə uzaqdır. Bura Almanya tərəfdir. Hər yerə uzaqdır bura. Hoşum dostlar. Neyim, neyim. Götürdüm, xəritəyə yazdım Varşava. 500 neçə kilometr. Ədim gedim biz o tərəfə. Səhərdən heç nə yeməmişəm. Çarçınımda yolda bir dənə yer taparam. Maqda olsa zatdan dayanıb bir yemək yerəm. Kofi içərəm. Gedəsi yerim yoxdur axı. Uzaqlaşmanın da mənası yoxdur. Bəlkə sabah bu arazidən çıxacaq maşın. Nəysə dayandım orada dostlar. Bir haradasa 70 kilometr getmişdim. 70. Belə McDonald's-da oturmuşdum, yemək yerdim. Bir də baxdım ki, bu həmən qaqaş. Maşın alan qaqaş girdi. McDonald's-a girdi arvan. Durdum, getdim, bari şatım verdim. Deyirəm, sən gördün ki, mən o maşın yanına gəldim də, sən gəlib görürsən və bilirsən ki, maşın başqa adam istəyir, onunla belə sən şey deyirsən, nədir bu, maşını alırsan da, dedim, bu bizim Azərbaycan paneçamızdır, düzcü, hoşum, yeyirəm də bunun başını da, bu, girmişəm də bu həyatına ki, aman da almam maşını, o da alıb, yox, deyim verim, xoş 5-15. Dedim, sən düzün deyirəm, bunu neyəcəksən bu maşını? Palyaq da. Deyir, heç nədə, alacam. Aparacam Ukraynaya satmağa. Deyirəm, sənin klientin var mı maşın? Deyir, yox. Deyirəm, görürsən, sənin klientin yoxdur. Deyir, mən də alverici deyiləm. Deyir, məndən bu maşını xahiş eləyiblər deyə götür. Mən də buradayam da. Aşı, dostlar, biz yarım saat bundan söhbət ora-bura, söhbət ora-bura. Yıqdırdım buna maşının yiyəsinə satana. Satana dedi ki, mənə fərqi yoxdur. Bunu kim verir, o gəlsin götürsün. Oturdum, qayıtdım, edə var. Dedim, bir saat oradayam. Gəldim, gecə ilə gəldim, təzdən dafın yanına çatdım. Dafın yanına çatdım. Dedim, invoice aforum da eləməyəm adım. Bazarlıq da eləmədim, qiymət nədir, ala. Gecə ilə o şey elədi. Sumortan zadı indi yazıb, deyir, gəl sumortan götür. Dafda. Cevon ərazisindədir, sənətləri burada məndədir. Burada bu baxma da. Burada atmışdım maşını. Şimdi dostlar, dafı əldə elədik. Yəqin ki, Gəncəli qardaşın qismətindəymiş deyə o çətinliyi nədə olsa alındı. Amma bütün znaklar Deutschland verilir, Berlin, Berlin hamısı. Və o tərəf Almanyalı. Sarı hələ yanmayıb, 654 km. Yaxşı, 654 sürmüşüz. Sən 700 gedir də, onda qalma baxma. Amma sən deyim, çox şeydə sürmədim də, şəhərdə sürmədim çox. Daha çox o... Gecə pulu sahib verirəm, şeyə də, maşını satanı, paləqə, ofistə belə oturmuşum. Axırda elə bir ki, o mənə 100 lot qaytarmalıdır da, 100 lot yoxum idi, 200 deyilər idi onunla. 100 lotu qaytaranda deyirəm ki, 200 qaytarasın. Baxır, gülür, deyir, deyə,
Deyirəm bu gecə otelimin pulu da ona daxildir. Sən mən iki dəfə gedib gətirmisən öz adresini. Çıxardı 200 lat adınızı da onun üstünə kimi. Bu da sənin otelin. Bir şey yok, eşek. Fartanula. Şu otelin nəxinə qalmışam. Nəxinə. Xalyalı. Ama yo 685'den vurmuştum akıllısı. Поверните налево. Сюда, тамаш. Поверните налево на дорогу. А бы дегу дэн, она бы яназах вырах. Ты сонус, ай кам. Bakı dolduraq. Sarı yanmıyor bax hələ. Ay, elə bildim start stop deyib basacaqdır. Qoy basaq. Nəysə. Dostlar, vurduq polu, bax mən. Gör mənim zaftırıqımdır da. Mən kofi aldım. Neyim ya? Azdan orası dəyiləm ki, xoğaz. Qarş getdi. Bunu çıxışlarından da. Həmin ki, belə var.
Safranımdı ayağım elim. Lal olumdu susmaz dilim. Bir an kalıp kayıp ulan. Koşulan sensin, çamanda inleyen simim var benim. Sözüm söhbətim, özümü yadladayım. Gəmim var mənim, ayam, ayam. TikTok platformasında komentari yazanlara təşəkkür eləmək istəyirdim. Əməlli başlı pərəstişçilərimiz var. Nətər deyirlər o sözü. Komentariyalardan bunu hiss edirəm dostlar. Çox gözəl bir hissdir sizə deyim. Yəni, doğrudan mənə çox xoşdur. Tövsiyə verənlərimiz var. Təşəkkür edirəm. Hamısını dəyərləndirirəm dostlar. Sonra bizi bütün bu proseslərdən əlavə və ən belə maraqlı olan tərəfi, ən gözəl olan tərəfi də mən sizə deyərdim dostlar. Kiçik izləyicilərimiz də var ha bizim. Yəni yaşı 18-dən yuxarı olan şəxslərdən mən xahiş edirəm ki, kommentariyada bu videonu görəndə yaşı 18-dən aşağı olub gənc izləyicilərimizi bir hamovu salam deyin dostlar. Onlar bizə baxırlar, onlar bizi izləyirlər. Hətta bir çoxları var, Instagramda məni tab eləyirlər. Böyüyəndə nə olmaq istəyirsən? Həkim, nə bilim, futbolçu, idmançı. Bir də atlanla yazıb ki, tır sürücüsü və məni tab eləyib ki, bu məni həvəsləndirir. Yəni, bir uşaqda həvəs yaradır. Amma sizə deyərdim ki, dostlar, nəinki bir uşaqda, nəinki bir gəncdə həvəs yaratmaq, elə yaşı 25-dən, 35-dən, 30-dan yuxarı olan şəxslər də var ki, hansılar ki, bizim videolarımıza baxıb və ilhamlanıblar. Bizim videolarımıza baxıb, inanın ki, mən bunu bilirəm. İnanın ki, mən bunu bilirəm, dostlar. Bizim videolarımıza baxıb, Y kateqoriyasını imtihanım verən insanlar var. İmtihanım verən izləyicilərimiz var. Gözəl bir hissdir, az sədim, super bir hissdir. Yəni, doğrudan da bugünkü gün biz tək mən yox da belə anımızla
bu uğura nail olmuşum. Ciddi bir uğur olsun. Bizi izleyen şəxslər ilhamlanıblar, bu işe, bu sənətə başlamaq istəyirlər. Doğrudan da çox xoşdur mənim üçün dostlar. Onu bilmək. Məsləhət alan dostlarımız var Avropaya gəlməklə bağlı. Bir söz deyim dostlar, mən bu Avropaya necə gəlmək barəsində o qədər də məlumatlı deyiləm. Yəni mənə yazırlar, bizim burada platforma sahəmiz başqadır dostlar. Biz burada başqa şey təbliğ edirik. Biz Avropaya necə gəlmək olar təbliğ eləmirik. Mən bu gün Avropadayam, buranı çəkirəm. Sabahları mən Manqolustana reysim düşəcək tırnan. Mən o Manqolustanın dağlı yollarını sizə çəkəcəm. Qarlı Rusiyanın yollarını çəkəcəm. Yəni məsələ o deyil ki, yəni mən Avropadayam, Avropanı təbliğ edirəm. Xeyr. Məsələ odur ki, biz bugünkü gün gördüyümüz iş üzərində paylaşmağa çalışırıq. Bizim yaşda böyük tır sürücülərimiz illərlə nə əziyyətlər çəkir, necə dəyər vermirlər ona. Onu ben görsətmək istəyirəm, onu aydınlatmaq istəyirəm. Yolda olub illərini ailəsinə çörək qazanmaq üçün, ailəsi yaxşı dolansın deyə. Baxın, tır sürücülərində belə bir şey var dostlar. Onun ailəsində hər şey olur, amma özü olmur ailədə. Başa düşürsünüz? Hər dəfə gələndə övladını bir boyda görür, körpə uşağını. Mən bu əziyyət çəkən kişilərin əziyyətini dəyərləndirmək üçün, işıqlandırmaq üçün bu kanalı açmışam. Mən özümü reklam eləmək üçün açmamışam. Ehtiyacı yoxdur məni kimsə tanısın. Düzdür, bu günləri şəhərdə getdiyim yerdə bir çoxları yaxınlaşır, salam eləyir Bakıda olanda. Avropada məsəl üçün... Həritəm başı güzəlləndi dostlar. Yollarda əziyyət çəkən insanlar. Avropada məsəl üçün mən bu günləri Lekavoy maşını axtarırdım hara qoyum Varşavada ki, qatara minim gəlim bu tırın dalıca. Mənim yadıma düşdü ki, mənim Varşavada əslində çox dostlarım var. Yəni tanışlarım var. İlk nömrəyə zəng elədim. Salam, hər vaxtın xeyir, aa, el iş nə var, nə yox, falan filan. O da Varşavada yaşayır, Bakılı oğlan, Azərbaycanlı. Dedim, qardaş, Varşavada bu maşını hara qoya bilərim? Öncəki videolardakı kiyası dedikdən söhbət gəlir. Dedi, hara qoyarsan deyəndə, gəti bizim həyətimizə qoy. Dedim, harada uzaq qalırsan, yaxın qalırsan? Nə tərdi səndə? Dedi, bəs vağzaldan bicetlə, yəni mən avtopotu qoşmaq istəyirəm dostlar, qoşa bilmirəm. Evinin düz həyətində, həyət evində qalır. 4-5 nəfər Azərbaycanlıdır. Apardım həyətlərini sağa, dedi, narahat oldu, maşın buradadır. Əmanət. Sio, biçər. Qoydum maşını orada, elə Azərbaycanlı oğlan vardı, məni düşürdü şəhərdə. Bindim qatara, gəldim. Yəni, nə demək istəyirəm? Mən zatən tanınmaq istəməsən də bu videoda, bu kanalımızda, bizim bu çəkdiyimiz platformada tanınırıq. Yəni, o, boş söhbətdir, tanınırıq. Az çox Bakıda gəzəndə, məsəl üçün, deyirsən ki, şəhərin özündə. Üstünə mən red ki, şəhərə gedərəm, gəzməyə falan, amma olur da indi. İldə ayda bir dəfə. Görənlər olur, yaxınlaşanlar olur. Sağ olsunlar, hörmət bəsləyirlər. Və çəkdiyimiz əziyyətə, gördüyümüz işə dəyər verirlər, sağ olsunlar. Mən də bu günləri, yəni, deyə bilərəm. Bir çoxları mənə yazır, əlaqə nömrəm verir. Məsələn, acıqlara gəlməsin. Mən birinci soruşan nə üçün?
Yəni əgər sən mənlə Avropa necə gəlmək haqqında sual verəsənsə, mən onu bilmirəm. Yəni bir çox yolları var. Öncəki videolarda onu izah eləmişəm sizə. Eşitdiyim, keçdiyim yox, eşitdiyim yollar. Amma konkret olaraq mən bilmirəm axı, yəni hansı yollarla nətər para müraciət edirsən Bakıda. Mən sahəm tır sahəsidir, mən o barədə bilirəm. Biraz da turizmi oxumuşam, turizm sahəsində işləmişəm deyə məlumatım var. Və bəzən maşın sifariş verənlərin arasında soruşurlar, mən də yazıram ki, yəni nəyinə əlaqədar, acıqlarına gəlir ki, yəni sən oradasan deyə etibar edir, istəyir maşını gətirəsən. Deyirəm qədər səhv başa düşmədə, yəni mən bu dəqiqə İnstagrama sizə şahid olaraq girib görsətsəm, doğrudan da orada yazanlar çoxdur mənə və yazanların 90% mənim əlaqə nömrəmi istəyir. Təsəvvür eləyin, mən hamısına avtomat olaraq əlaqə nömrəmi versəm nə olar? Başa düşürsünüz, yəni o, bu deməkdir ki, mənim telefonum dayanmaz. Vallahi billahi, hələ burada 3 saat Azərbaycandan dalayıq. Gecə saat 2-3 yatdığım yerdə, gecə saat 2-3 yatdığım yerdə İnstagramda mənim video ilə yığılır. Deyək, mən zatən yorğunam da mən. Yəni siz niyə video ilə mənə yığırsan İnstagram? Mən zəng gəlir axı. Mən necə eləyim mən? Hörmətsizlik eləmək istəmirəm axı. Yazmışsan, baxa bilməmişəm deyə baxmamışam da, amma baxacaq. Nəysə, sözüm burada uzandı son mövzu, amma bizim gənc izləyicilərimiz var dostlar. İmişlidən var, dostumuz var, kiçik dostumuz var. Hətta bir dafın qabağında, bir narıncı rəngli dafın qabağında şəkildə var, səhv eləmirəmsə, əgər yaddaşım aldatmırsa. Məndən xahiş eləmişdi ki, ona salam deyim. Buradan olan, onun simasında olan bütün gənc izləyicilərimizə, bütün yaşı 10 yaşdan aşağı, 15 yaşdan aşağı olan izləyicilərimizə hamımızı öpürəm dostlarım, bağrıma basıram. Siz çox əzizsiniz. Bu günlərdə sırf elə bir izləyicilərimiz olduğuna görə bizim kanal bəzilərindən seçilir. Nə layiq sözlər işlətmirik, halbuki stresli əsəb biçimdə oluruq. O demək deyil ki, biz burada nə gəldi danışmalıyıq. Hər şeydən əlavə mənim öz evdəkilərim də bu videolara baxırlar dostlar. Ona görə bir izləyicimiz olsa belə, məncə kütlə baxırsa, kütlə baxma şansı varsa hər hansı bir video. Orada subordinasiya qaydalarını riayət eləmək ən az azərbaycanlı olaraq bir borcumuzdur. Çünki bizi millət eləyən, bizim milli və dini dəyərlərimizdir dostlar. İstiqamətimiz Tarnov şəhəridir dostlar. Krakovdan ayrılmışıq. Krakov Ukrayna və Slovakiya yaxın olan bir ərazidir. Bilənlər bilir. Heçimizin də biraz xodun alaq. Biraz çox vermişəm. İsti oldu. Və biraz işini yandırıb yolu görəsiz. Və dostlar, təşəkkür edirəm komentari yazanlara. Salam verənlər hamısı salamlayıram. Çox mənə doğrudan xoşdur. Mən sizin cavab yaza bilməsən də ən azından bəyənirəm sizin yazdığınızı ki, o deməkdir ki, mən gördüm sizin yazdığınızı dostlar və qarşılıq görsəndim. Buna elə zənn edin. Çox xahiş edirəm, xətrimizə dəyməsin, inciməyin. Bu maşın dostlar, dediyim kimi, Azərbaycanın gözəl güşələrindən biri Lənkərana gedir. Cənub zonasının şah damarı, Leliç, Lənkəran, Masallı, Astara, Cənub zonası, Cəllabad olsun. Azərbaycanın gözəl güşələrindən biridir və o Lənkərandan sifariş verən qardaş da əslən özü də Lənkəranlıdır. Bizi YouTube-dan, bizi TikTok-dan izləyir və gördüyümüz işi dəyərləndirib özünə tır sahəsindədir. Ona da buradan təşəkkür edirəm. Niyə? Etibar elədiyi üçün. Bu incə məsələdir. Çox bir söz vardır. İncə məsələlər ağır olur. Etibar çox incə məsələdir və sap kimi bir şeydir mən zənnimcə dostlar. Yəni, insan pul qazana bilər, etibarı, şərəfi qazanmaq biraz apaslı məsələdir dostlar. Ona görə həyatda ola bilər, hər hansı
sferada işimiz düzgün gətirməsin. Ola bilər hardasa ziyançılıq eləyək. Amma bu o demək deyil ki, biz bunu yenə qazanmayacaq. Zaman gələcək, dövran gələcək, arxa bir də su gələndə o pulu qazanarsınız. O şans gələcək. Amma etibar elə bir şeydir ki, adam mənə etibar elədi. Adam mənə canlı görüşməyib. Sadəcə video ilə, telefonla danışığımız olur. Qiyabi olaraq tanıyır məni və mən də qiyabi olaraq tanıyıram onu. Amma çox isti münasibətli bir şəxsdir sizə deyim dostlar. Mən arzu edirəm bizim sifariş verənlərimiz bugünə qədər tır sifariş verənlərimizin ayrı seçki eləmirəm. Hamısı sağ olsunlar, etibar edirlər və həvalə edirlər bu cür böyük bir peşəlimizə. Özlərinə illərlə yığdığı pulla bir əmlak sahibi olub pul qazanmasıdır və qızılın lambarda qoyub pulunu mənə göndərən adam var dostlar. Yəni mənə pis çıxmasın, ona mal almağa, mülk almağa. Mən bunu çox böyük dəyərləndirirəm dostlar. Həmçinin də mən də çalışıram həmən şəxslər üçün əlimdən gələn yaxşılıqları edeyim dostlar. Yəni bir insanın xətrinə dəymək çox asandır dostlar. Bir insanı incitmək çox asandır. Aldatmaq da bəlkə də asandır, bilmirəm amma yaxşılıq eləmək çətin. İnsan gərə həyatda mən belə tərbiyə görmüşəm ki, daima yaxşılıq eləməyə çalışsın. Başa düşürəm, zəmanə o zəmanədir, insanların bir-birinə etibarı azalır. Başa düşürəm. Amma bu o demək deyil ki, bu zəmanə bizi dəyişməlidir. Şəxsən bu zəmanə mənə dəyişməməlidir, dəyişməz də. Amma dəyişə bilməz deyə bilmirəm. Nikakda niqa var, nikakda rusların bir sözü var. Çalışırıq işimizi, yəni Azərbaycandan çi kimi çıxıb evimizə çi kimi dönək dostlar. Texnikadır, sağlam vəziyyətdə 2012-ci ilin dafıdır dostlar. Maksimal komplektasiyadadır. Hər bir şey yoxlanılıb, hər bir şey sağlam vəziyyətdədir. Adam deyib götürmüşəm. Yəni bu cür vəziyyətdə maşını götürmə desəydi, mən götürəsə deyil idim. Son qərar onun qərarıdır. Təbii ki, açılmamış qarpızdır dostlar. Allah peşmansızlıq eləməsin, yol gedirik bizdə. Təbii ki, istəyirik ki, sağlam vəziyyətdə evimizə çatdıraq bu maşını və bu adam da işlətsin, təkəri fırlatsın, gəlir əldə eləsin. Bizim də hədəfimiz odur. Əslində bu maşının yerinə Volvo axtarırdıq dostlar. Volvo 480, 2008, 2007, 2009 Kuzadan. Sadəcə olaraq 2 dənə maşına getdiyi vaxtı ürəyimiz dolmadı. Ona görə DAF-da dayandıq və DAF aldıq. Azərbaycanda DAF sürənlər həddindən artıq çoxdur dostlar. Bu Euro 5 komplektasiyadadır. Narasiyası yoxdur. Və Euro 5 sertifikatı yoxdur. O da Bakıda bunlar hamısı əlbə olan şeydir. Əsas VIN nömrəsi DAF-larda silinir. VIN nömrə sağlam şəkildə yerindədir. Tex pasportla uyğun gəlir. Bütün sənəd səbətlərini götürmüşük, ödənişini eləmişik. 500 euro da zaloq saxlamışıq. Maşın eksporta çıxandan sonra o pulumuzu qaytaracaq özümüzə. Sən maşını çıxardasan ya yox. Niyə? Normalda çox adam bunu Polşada eləmir, amma Almanya'da bunu eləyirlər. Yəni, deyir ki, mən qarantiya olmaq istəyirəm ki, sən mənim maşını ölkədən çıxardacaqsan. Əgər çıxartmadığın tədqirdə vergi hesabatını buxalter bağlaya bilmir və 23% vergi başlayır ödəməyə bu maşının dəyərinə görə. Ona görə 500 euro zaloq götürdü ki, xətrimə dəyməsin, maşını ölkədən çıxart, ondan sonra pulu, yəni yiyəsi deyiləm, qaçası deyiləm. Zatən 500 euroya görə firma rəhbərdir, firmasını bağlayıb qaçası deyiləm, o qədər naşürü olmasın, böyük bir puldur, bu boyda aparatın qabağında, o boyda firmanın işləyir. Allahdan xeyirlisi. Dostlar, tək kəllə ilə gedirik, 15 litri yüzə sərfiyyatımız var hazırda. Son 15 dəqiqə ərzində 18 litri işlədir. Və A4 avtobanındayıq dostlar. Avtopilot 85 qoyub yavaş-yavaş gedirik. O keçmiş Euro 6 manda da bu var idi dostlar, və ya tutub fırlatmaq. Bunda da var, amma DAF-ın rolu mandan bir balaca-balaca. Bunda hiss edirsən. Manda belə-belə fırlayırdı. Bunda ama belə mümkün.
çünkü. Euro 6 manı da gedib satıb Azərbaycan dostlar. O göy manı da gedib satıb Azərbaycan'a. Hazırda 2 dənə dafımız çıxacaq o ölkədən dostlar. Dalga bax komplekt. Biri Gəncəyə gedəcək, biri gedəcək Lənkərana baxmışsa. Sağ salamat gedib sahiblərlə qovuşsun. Bizim də niyyətimiz odur ki, adam və biz peşman olmayaq. Gələcəyinə də işlərimiz olsun. Biz də oradan çörək pulumuzu qazanaq, kişi kimi yaşayaq. Gələ dostlar, yolumuz davam edir, görə daş başımıza. Dostlar, gəldik, çatdıq nəhayət ki, zapravkadayıq. Zətən də böyük bir yolumuz qalmamışdı. Dostlar, bu pərdənin bu zaşalkaları qırılıb oradan. Bir də bu aşağı inən var, günlük. O da biraz buradan bağlayıblar bunu, nə tərsə. Onu yoruna baxa bilmədim, səhər onu cəldərəm. Pərdənin də bu nədir, bu şeylər olsaydı, bomba olardı. Dayandım burada dostlar, zapravka nəyətidir? Belə, McDonald's sat var həyətində. Bebaston qoşmuşam. Bebastosu isti vuranlardandır dostlar. Yəni, nəm Bebastosu, nəm Bebastodur. Yenə çox şükür işləyir hamısı. Xalacinlikimiz. Qəşək. Xalacinlikimiz də burada. Gedim mağazinə biraz içməyə söz alalım gecəyə. Mən gecə yatanda oyanıram dostlar. Deməli oyanıram, yanımda su olmalıdır mütləq şəkildə. Yatanda mənim yanımda, evdə olanda bir stəkan su qoyur. Belə olanda nəsə pul qazat qoyuram yanıma ki, oyanan kimi içim. Və yadımda qalmır onu, hansı hərəfədə gecə oyanmışam. Yəni, sonradan belə yavaş-yavaş yadıma düşür. Deməli, oyananda gözümü açmıram. Suyu yeri dəqiq billə var da. Gözümü açmıram ki, yuxum qaça. Yavaş-yavaş götürəm, qut-qut-qut-qut-qut içirəm, belə bağlayıram, qoyuram, gözüm yumulu-yumulu, təzdən padışka qucaqlayıb yatıram. Canımın dərdindən. Nəysə dostlar, yataq sabahlar, prinsiplə danışaq görək hara gedirik inşallah. Gedib bəyənərik o prinsipi. Gecəmiz xeyrə qalsın, səhər.